Qarabağ klubu futbol üzrə Azərbaycan Premier Liqasında qazandığı 9-cu çempionluğu qeyd edib. Tədbirdə Köhlən Atların fəxri prezidenti və sahibi Abdulbari Gözəl, prezidenti Tahir Gözəl, digər rəsmi şəxslər, baş məşqçi Qurban Qurbanovun rəhbərliyi altında komandanın bütün üzvləri qatılıblar. Artıq Azad Qarabağı təmsil etdiklərini bildirən Abdulbari Gözəl qürurverici his yaşadıqlarını vurğulayıb. Qarabağın prezidenti Tahir Gözəl klubun sahibinə 19 nömrəli forma hədiyyə edib. Tahir Gözəlin özünü isə komanda üzvlərinin imzaları olan forma hədiyyə olunub. Mövsümü qızıl dubulla bitirmək istədiklərini deyən klub rəhbəri qarşıdakı hədəflərdən danışıb. Mənim üçün ən sevindirici hadisə budur ki, bu çempionat Qarabağın topraqlarımız azad olundan sonra aldığı ilk çempionatdır. İlk kubokumuzu biz kaldırdık. Hansı ki biz 2001 ilinden beri bunu seslendirdik ki hayalimiz Qarabağ'a gitmekti, hayalimiz öz vətənimizdə bunu qeyd eləməkti. Artık biz bunu eləyirik. Qarabağ tarihinde ilk dəfə çok imza atmış bir klubdur. İnşallah ki güman edirəm bu stabillikle klubun bu tarixiyle, bu təcrübəsiyle belki hem arzum odur ki Çempionlar Liginde sürpriz eləyək ve mərhələlere aşan yine de burada bir ilke imza atıq. Benim arzum həvəsim odur inşallah. En çetin ve en maraqlı bir sezon olur. Çünkü her tərəfli çalışırdıq mübarizə aparaq. Yani, yaxşı komanda formalaşıb. Oyuncu sayı çoxdur. Yani, zədəllərimiz de az olub. Ona göre her tərəfli vuruşa bilirdik. Yani, Konferans Ligasında demək olar ki belə tarix yazdıq. Zirə oyundan sonra da yaxşı nəticə ilə dönmək fikrimiz var. İstəyirik ki qızıl dubl edək. Keçen il alınmadı, ama bu il elimizden geleni eləyək ki, yani herkese sübut edək ki, yani Azerbaycan'da en yaxşı komanda bizik ve bu alındı. İnanıram ki, gələcəkdə daha da yaxşı, daha da perspektivli bir komanda olacaq ve yeni tarix yazmağa hazırıq biz. Çempionluğumuzu Böyük Qarabağ ailəsi ilə qeyd edirik. Olduqca xoşbəxtik. Ötən il bu sevinç bizə qismət olmadı. Bu il isə istəyimiz o qədər çox idi ki, çempionluğu vaxtından əvvəl rəsmiləşdirdik. Bundan sonra əsas məqsəd ölkə kubokunun finalında qələbə qazanmaqdır. Bu titulu da əldə etməyə çalışacağıq. Cari mövsümün sonunda klubla müqaviləm başa çatacaq. Agentim yaxın vaxtlarda Bakıya gələcək. Klub rəhbərliyi ilə bu məsələni danışacaq. Ümid edirəm ki, hər şey qısa müddətdə həllini tapacaq. İnanıram ki, hər iki tərəf üçün uyğun olan şərtlərlə razılıq əldə olunacaq. Tədbir Qarabağ formasını geyinmiş musiqi qrupunun çıxışı ilə davam edib. Görüşün ən yadda qalan hadisələrindən biri isə Köhlən Atların futbolçularının musiqinin müşayiəti ilə Anadır arzulara hər zaman Qarabağı oxuması olub. Bunun ardınca komandanın vitse kapitanı Qara Qarayev bu mahnını tək ifa edib. Sonda Çempionlar Ligası himninin sədaları altında üzerinde Qarabağ Çempion yazılmış tort bütün komanda üzvlərinin iştirakı ilə kəsilib.